18-ci əsr Azərbaycan şairi Molla Vəli Vidadi 1709-cu il martın 17-sində anadan olub. Doğum yeri olaraq Şəmkir rayonunun və Qazağın birinci Şıxlı kəndlərinin adı çəkilir. İlk təhsilini Şəmkirdə alıb. Təhsilini davam etdirmək üçün Poyluya gəlib ərəb, fars dillərini mükəmməl öyrənib. Burada Əhməd ağanın yanında mirzəlik, katiblik və məktəbdarlıqla məşğul olub. Məhz buna görə də Molla Vəli adı ilə tanınıb. Şairin dəli könül gələylənmə qürbətdə, ey həmdəmim səni qana qəra eylər, xəstə düşdüm gələn yoxdur üstümə kimi şeirlərində vətən həsrəti, qəriblik istirabı səmimi və təsirlidir. O realist təsvirə meyl edən şairlərdən olub, onun aşiqanə şeirləri də var. Molla Pənah Vaqifin müasiri, dostu, bəzi mənbələrə görə isə qohumu olan Molla Vəli Vidadi 1809-cu il mayın 13-də Qazağın 2-ci Şıxlı kəndində vəfat edib və Gəmiqaya adlı yerdə dəfn olunub.